Salam Azərbaycan, salam dəyərli izləyicilər. Zamanında proqramının növbəti buraxılışıb, efirdədir. Zaman dayanmaq bilmir, zaman sürətlə dəyişir. Am onu idarə etmək bizim öz əlimizdədir. Odur ki, biz həmişə istənilən vəziyyəti anında, məqamında dəyərləndirməli və zamanında addımlar atmalıyıq. Zamanında atılan addımlar isə bütün uğurların açarıdır. Elə biz də zamanında görüşünüzə gəldik ki, daha bir önəmli və aktual mövzunu müzakir edək və cəmiyyətimizi, insanlarımızı maarifləndirək. Biz həm də zamanında atılan addımlarla dövlət olaraq bir sıra vacib uğurlar qazandıq. Xüsusilə də son illərzində bu bir daha özünü açıq şəkildə təsdiq etdi. Azərbaycan öz müstəqilliyini bərpa edəndən sonra Azərbaycana qarşı yönəlik bir sıra təzyiqlər və təhdidlər oldu. Bu təhdidlərin içərisində daha çox diqqət çəkən amillərdən biri bizi özünə qonşu hesab edilən, bizi özünə dırnaq arası din qardaşı hesab edilən İranın Azərbaycanə yönəlik təhditləri və təcavüzkar əməllər idi. Bütün hallarda onlar müəyyən bir müddət çərçivəsində öz məkərlı planlarını gizli saxlasalar da, bu və ya digər formada onu örtbas edəselər də, amma 44 günlük vətən müharibəsindən sonrakı mərhələsində xüsusən də bizim qazandığımız zəfərdən Sonra İran açıq şəkildə özünün məkrini, özünün nifrətini, özünün ümumilikdə Azərbaycanla qarşı olan qərəsini və düşmənçiliyini nümayiş etdirdi. Cah qırmızı xətlər barədə bəyanatlar verəndə, Cah da bu və ya digər formada Ermənləri müdafiə edən çıxışlar sərgiləyə məmullar rejimi əslində fundamental İslam dəyərlərini təhqir edən, fundamental İslam dəyərlərinin ayaqlar altına atan Ermənistan'a öz dəstəyini göstərdi. Və İran dəfələrlə vurğuladı ki, biz Ermənistanın dırnaq arası haqq işinin yanındayıq. Bu həm də ümumilikdə fars mollalar rejiminin Azərbaycanla olan münasibətinin varis nümunəsi idi. İllərlə gizli şəkildə bizə qarşı hazırladıqları planın artıq necə deyirlər, iki üzü ortadaydı. Bütün bunlara rəğmən Azərbaycan dövləti hər zaman özünün qonşuluq siyasətinə və ümumiyyətlə beynəlxalq hüququn norma və prinsiplərinə rəayət etməklə hər zaman bütün məsələlərin çözülməsi üçün qarşı tərəfə necə deyirlər anlayışlı yanaşdı. Amma son dövrlərdə cəryan elyən hadisələr bir daha onu göstərdi ki, bu gün biz cəmiyyət olaraq da, dövlət olaraq da Fars mollar rejiminin tutarlı şəkildə cavabını verməliyik və əslində onlara reallığın və həqiqətin nə demə ibarət olduğunu bir daha anlatmalıyıq. Ümumiyyətlə bütün bu proseslərin fonunda nə dərəcədə Fars mollar rejiminin bu proseslərdəki iştirakçılığı beynəlxalq hüquqa əsaslanır və nə dərəcədə bu gün Fars mollar rejiminin fundamental və təməl prinsipləri olan İslam dəyərlərindən danışması doğrudurmu, eyni zamanda onların buna mənəvi haqqı çatırmı? Bu kimi bir sıra suallar var ki, onlar hələ də açıq qalır. Əslində bu sualların cavabı da aydındır. Biz elə bugünkü proqramımızda məs İranın Azərbaycanə qarşı təhribatları və Mollalar rejiminin Erməni sevgisindən danışacağıq və mən istəyirdim vaxt itirmədən bu aktual mövzu ətrafında müzakirədə iştirak edəcək ekspertlərimizi sizə təqdim edim. Qurban Vahidov hərbi ekspert təhsilinin studen doktoranti Qurban müəllim xoş gəldik. Digər qonağımız Rasim Zenalov siyasi şərhlər politoloq Rasim müəllim siz də xoş gəldik. Əvvəlcə istərdim bir hərbi ekspert kimi Qurban müəllim sizdən başlayıq çünki İranın Azərbaycanə yönəlik olan təhribatçı addımları, İranın Azərbaycanə yönəlik məzkirli planları və ümumilikdə son cəryan gələn hadisələr fonunda biz daha çox diqqəti yönəldəcək 44 günlük vətən müharibəsindən sonrakı mərhələyə və İranın Azərbaycanə yönəlik addımları niyə məhz 44 günlük savaşdan sonra açıq şəkildə ortaya çıxdı? Sizcə bu hansı səbəblərlə bağlıdır? Buyurun deməli çoxson inqilab müəllim birinci dəvət üçün təşəkkür edirəm. Yəni siz qeyd etdiyiniz məsələdə o deyə bilərik ki, bəzi ideoloji quruluşların, ideoloji dövlətlərin yaşaması üçün nemezislər lazımdır. Yəni həmin dövlət, həmin xalq, yəni o belədəki aparıcı olan xalq mütləq özü üçün bir düşmən obrazı yaradır və düşmən obrazı ətrafında da xalqı və ya da xalqları birləşdirməyə çalışır. Məsəl üçün ə, ermənilər üçün Nemezis türkdür. İndi İran deyəndə mən onlara farsları nəzərdə tuturam, çünki İran elə Azərbaycanın özü deməkdir. Çünki Azərbaycan indi o müəyyən bir mərhələdə qaydacıq ona da, ə, yəni İran elə Azərbaycanın özü deməkdir. İran üçün də Nemezis belə turandı. İndi qayda bu ə, İranın 2 yüzlü reaktor olması məsələsinə 91-ci ildə Azərbaycan müstəqillik elan edəndə Əli əl Əkbər vilayəti, yəni bu yaxında da, yəni yəqin keçdiniz, dinlədiniz onu, Azərbaycana dedi ki, Azərbaycan bizim ürəyimizdir. Yəni belə bir saxta bir ifadə işlətdi. Ancaq 91-ci ildə o Moskvada görüşə gedərkən Orda belə bir ifadə işlədir ki, biz Azərbaycanın müstəqilliyini tanımırıq. Biz Sovetlər İttifaqının belə deyək ki, o qoyduğu sistemi tanıyırıq. Ancaq Bakiyə gəlir, Bakıda ikcüzlük olaraq deyir ki, biz Azərbaycanın müstəqilliyini tanıyırıq. Yəni bunların o qurduğu sistem, qurduğu quruluş özü riyəkarcasına hər zaman mövcud olmuşdur və hətta o Rəfsancjani, onların keçmiş prezidenti belə bir fikir söyləyir ki, də əgər lazım olarsa dövlət nizamını saxlamaq üçün mən ruhani libasını çıxarıb ciz şalvar giyə bilərəm. Yəni bunu hamısı nə üçün söylədik? O üçün söylədik ki, bunlar hər zaman ermənilər kimi, yəni riyakar, iküzlü olublar. Yəni bunun tarixi səbəbləri var. Yəqin ki, yəni oxucularımız da, dinləyicilərimiz də bu haqqda məlumatları olar. Ə, yəni məcazi mənada yox elə birbaşa mənada ə, ermənilərlə faslar bunlar doğmaca əm əm uşaqlarıdır bunlar. Buların kökü eynidir. Kökü eynidir. Ə, İran yəni qəhdə oğ məsələ, o qonşular məsələsinə. Yəni Azərbaycanın düşmənçiliyi bu səbəbdəndir. Türkiyə ilə münasibətləri yoxdur. Türkiyənsərədində perjada perjada deyirlər, o terrorçu dəstələri silahlandırır, Türkiyəyə onları bilərək təxribatlara yönəldir. İraq məsələsində İraqda Həşdi Şabi milisləri var. Onlar da birbaşa İraqda olan Çerküş türkmenlər üçün böyük təhlükətlər ödürdülər. Orda da məsələn deyək ki, onları öz torpaqlarına sıxışdırmağa çalışırlar. Ə Saudi Ərəbistanı ilə yenə Türkiyə İranı sorunları var, problemləri var. Birləşmiş Ərəb Əmləkləri ilə, yəni qonşu dövlətləri mə nəzərə alıram problemi var İranın 3 dənə ada uğrunda. Bunlar belə deyək, bu gün toqquşurlar. Bundan əlavə Səudiyyə Ərəbistanın Xuzistan dilin bu günlərim İranda olan əyalətdə ərəflər yaşayır ə, və onların üst şanında bugünkü üstəndə də onların fəal rolu İranı narahat eləyir və ona görə də Səudiyyə Ərəbistanı ilə bu günlər qarşı-qarşıya gəlir. Ə, Birləşmiş Ərəb Əmirliklərin dedik, o 3 ada uğrunda. Bundan əlavə ə, Bəlucistan şərq tərəfdə Bəlucistan əyalətində Bəluclular yaşayır. Tarixi etnik baxımından Pakistana çox yaxın bir millətdir, çox yaxın bir toplumdur. Yəni o, orada da isyançılar sırf belə deyək ki, o mollar teokratik rejimə əleyhinə isyanlar qaldırırlar və buna görə də Pakistanla problemləri var, Türkmənistanla da problemləri var. Xorasanə görə tarixi türk torpağı olan Xorasanı bu günlər üç yerə bölüblər o türkmenlərinin torpaqlarını üç yerə bölüb bu hamısı o milli zəmində gələcəkdə o etnik baxımından o yerli xalqların oyanışına deyək ki qarşısını almaq, onları susdurmaq, onları məsələn deyək ki əzərək asimilasiyaya uğratmaqdan ibarətdir. Fikir verdinizsə bütün qonşularıyla onun münasibətləri yoxdur. Onun münasibətləri kimləm var? Onun münasibətləri Hindistanla, Ermənistanla Təşəkkür edirəm Qurban müəllim. E, Rəsimə님 biz e, son olaylar fonunda bir məqama diqqət yetirsək görərik ki, e, əslində e, bizim 44 günlük savaştan sonrakı dövrdə e, Fars mollalar rejiminin Ermənistan'a yönəlik e, belə bir axıqlaması oldu ki, biz e, bütün hallarda Ermənlərin yanındayıq və hər zaman Ermənistan'a öz dəstəyimizi nümayiş etdirəcəyik. Əslində e, Fars monarxal rejiminin Ermənlərin yanında olması elə 90-cı illərdən də öz əksini tapdı real şəkildə. Ona görə ki, işğal dövründə Ermənlər təməl prinsipləri İslamın təməl prinsipləri olan məscidlərimizi, tarixi abidələrimizi təcavüzə məruz qoydular. Eyni zamanda abidələrimizə qarşı vandal hərəkətlər törətdilər. Məscidlərimizdə donuz saxladılar, məscidlərimizdə heyvan saxladılar və bir daha qeyd edirəm, İslam dəyərlərini ayaqlar altına attılar. Amma bütün bunların qarşılığında fars mollalar rejimi Ermənistanı açıq şəkildə dəstəklədi və hətta ermənlər özləri də etiraf edirdilər ki, bizim İranla olan münasibətlərimiz əslində sanki Qarabağ münaqişəsi fonunda bizim üçün bir nəfəs idi. Necə düşünürsünüz? Əslində bu addımların sərgilənməsi ilə bir daha fars mulla rejiminin obrazlı şəkildə desək, məzmun və mahiyyət etibarı ilə ermənlərlə eyni olduğunu təsdiqləmədimi? İlkincə onu bildirək ki, əslində nə? Hörmətli Qurban müəllimində dediyi kimi bunların tarixi bağlılığı var, kök bağlılığı var. Bu e, ilk növbədə dil qrupu ilə bağlıdır. Əslində e, İran adlı məmləkətin özü bəli, Qurban müəllim dediyi kimi də türk cümhuriyyəti olubdu, türk xalqı olub. Yəni cümhuriyyətdən də əvvəlki o imperiya dövrlərində Safavi böyük Türk imperiyası olubdu. Təsəvvür eləyin, məsələn, dahi tutaq ki, insanlar Şəfəvi hökumdarlığına çox böyük qiymət verirdilər. Karl Marks deyirdi ki, Şah İsmail böyük tarixi şəxsiyyətdir. O, bu gün onunla bağlı Nyu Yorkda və dünyanın daha böyük və məşhur muzeylərində, arxivlərində sənədlər var. Bəli. Ümum faşlar deyə bilməz ki, Şah İsmailin qurduğu dövlət Persiya dövlətində və fars dövlətində. Xeyr, yəni belə olsaydı dövlət dili türk dili olmazdı. Bütün yazışmalar, bütün diplomatik proseslər hamısı türk türksə aparılırdı. Azərbaycan türk dilində. Qəssəmə, nə yazık ki, bu gün e, məsumullar rejiminin dəyərmanına su tökən bəzi şəxslər, bunlar Azərbaycanın daxilində də var və təbii ki, onlar İranın xüsusi xidmət orqanlarının o casus şəbəkəsinin təsiri altındadılar. Onlar bu gün ümumilikdə sosial şəbəkə və digər media qurumları, özlərinə yaxın olan media qurumları üzərindən belə bir təbliğat qururlar, şahs maliyyə lehinə çinçin kampaniyalar aparırlar. Eyni zamanda daha çox o məsələləri sizin dediyiniz kimi fars ə məsələsinə görətməyə cəhd göstərirlər, amma qeyd etdiyiniz kimi tarixi sənədlər var, ə, təsdiqini tapan müəyyən tarixi faktlar var ki, bunlar real mənzərəni ortuya qoyur. Və istəyərdim fikirlərinizi ə, nə ilə yekunlaşdırasınız hələlik, xüsusən ə, fars mollar rejiminin son aylardakı, son 2 ildəki Ermənistan sevgisi, Erməni sevgisi və təbii ki, əslində farsın Moğol rəjiminın Ermənistan'a olan sevgisi elə Ermənilərin vaxtilə başqalarına və indi də başqalarına olan sevgisindən heç də fərqlənmir. Yəni onların sevgisi həmişə o dırnaqarası sevgi olub və müəyyən bir maraqlara söykənən sevgi olub. Tamamilə doğrudur. Mən ilkincisi istərdim bir şeyə diqqət yetirək ki, Ermənistan da qlobal sistemdə terror əməllərindən kifayət qədər ə ikkam olunacaq Ermənistanda bütün o hakimiyyətlərin hamısı e, terror əməlləri ilə yetərincə bulaşıblar. Və o cümlədən Tehran da. Bilirsiniz, İran ə e, Salihin öldürülməsində birbaşa İranın əli var idi. E, bu gün də Husiləri dəstəkləyir. Yeməndə. Bəli, Yeməndə. Yəni ümumiyyətlə və yax da o birisi ki, o, o İranın generalı ki, İraqda öldürüldü Amerika qüvvələri tərəfindən. Birbaşa terror əməlləri ilə tanınmış ə, ə, bəli, general ə, Qasim, Qasim Süleyman. Qasim Süleymanın Süleyman. özü də birbaşa, yəni terroru dəstəklirdi. Ümumiyyətlə bu baxın Ermənistanla ə, İranın ə, belə terror şəbəkə birliyinin olması və 1-ci Qarabağ savaşı ilə 2-ci 44 günlük o zəfər savaşımızı müqayisə etdikdə görərik ki Ermənistana e, kifayət qədər, yəni əsas güclü dəstəyi Qərbdən və Avropadan da çox onun cənub və şimal qonşuları elədilər. Təsadüfi deyil ki Ermənistanın eks-prezidenti Levon Terpetrassyanın bir ıı, sözü var, tez-tez mediada işlənir. O deyir ki, Rusiya bizi silahla təmin etməsəydi belə əsas rolu İrana verir və o bildirir ki, çünki Suriya Ermənistan Ermənisi də o özüdə. Deyir ki, ıı, İranın Ermənistanə dəstəyi olmasaydı, biz e, elə 1-ci e, e, savaşdaca məğlub olacağıq. Yəni İran bizi həm ərzaq, həm enerji təminatı ilə təmin elədi. Rusiyada bizə silah verdi və biz bununla da torpaqlarını götürə bildik. Burada bir faktora da diqqət yetirməliyik ki, həm də İran ermənilərin işğal elədiyi ərazilərdə o bizim insanlara məxsus əmlaklarıdır onlar, düzdür. Müəyyən tamam, ə, ucuz orada. məbləğin qarşılığında tamam, demək o nəvəsində məs ermənilərə pulu yenə qarşılar verdi. İnsan ədalət hissini o qədər itirər ki, bunu dana bilər ağbədiya şəkildə. Azərbaycanın 30 il işğal altında qalan ərazilərində Ermənilərin törətdiyi vəhşiliyə göz yumub bilsin. Bunu heçcürə anlamaq olmur da. Məsələn, bu gün Ağdam şəhərini Khirasima ilə müqayisə edirlər. Yəni Erməni vandalizminin orada törətdiyi o vəhşinlik ağla sığmaz, ağla gəlməz dərəcədə. Bu digər bir tərəfdən, həm də tutaq ki, İslam dəyərləri deyərək gözünü yumub, qulağını barmaqları ilə tutan mollalar rejiminin bu faktları görməməzdən gəlməyi artıq çox şeydən xəbər verir. Yəni bunların ümumiyyətlə məqsədləri o strateji məqsəd, belə deyək, missiya İslam və ya hətta Allah sevərli zadd deyil. Bu tamamilə başqa şeydir. Yəni bunlar sırf fars nətsionalizmidir? faşizm deyək belə. Bu da İrməni faşizmi ilə nəyni ilə üst-üstə düşür. Allaha ola... ibadət, Allaha sitayiş yox, İrana sitayiş, İrana ibadət və Bəli. təbii ki, burada Xumeynilik ideologiyasına sitayişdir, Xumeynilik ideologiyasına xidmət eləmək. Tamamilə doğrudur. Konkret olaraq mən bir kəlmə, bir söz demək istəyirəm ki, bu gün İran molla rejiminin tərəfini saxlayan hər hansı bir dərəcə, hər hansı birsa hər hansı bir e, fərd eyni ilə Ermənistanın müdafiə eləmiş olur. Yəni bizim millətin qanına susuyan, körpələrimizi, qadınlarımızı, günahsız vətəndaşları qətlə yetirən erməni faşizmini müdafiə eləməklə eyni şeydir. Çünki Yeravanla Tehranın strategiyası bu günləri eynidir, üst-üstə düşür. Bunlar, yəni dini faktordan aslı olmayaraq, bunlar ümumiyyətlə pərdələnmiş terrorizmin arxasında dayanır. Bəs biz ermənlərin və farsların bacılarına da qayıdacağıq. İndi mən istəyirəm biz Qurban Məllimdən konkret olaraq bir məqamın üzərində dayanaq. Biz daha çox ə, fars molları rejiminin dırnaq arası erməni sevgisindən danışdıq, amma mən konkret diqqəti yönəltmək istəyirəm İranın Qarabağ təxribatlarının üzərinə, məs Qarabağ faktorunun üzərindən, Qarabağ amilinin üzərindən İranın Azərbaycanına yönəlik geniş miqyaslı bir təxribat planı var və bu gün də onlar onu dövrüyə buraxıblar. Həm özlərinin televiziyalarında, mətbuatlarında, hətta e, siyasilərin dilində, rəsmi şəxslərin dilində artıq bu təxribatlar bir-birini əvəz edir. Sizcə Tehran bunla nəyə nail olmaq istəyir. Bu boğlanın saman çöpündən yapışması anlamına gəlir. Fars molla rejimin özünün sonucunu artıq görür, yoxsa bunun arxasında başqa bir məkrli planın gələcəkdə icrası nəzərdə tutulur. Deməli, bugünkü İran Fars molla rejiminin vəziyyəti mənə Sovetlər dövrünnü xatırladır. Yəni Sovetlər dövrünün son günlərini xatırladır, son illərini xatırladır. Yəni eyni, eyni taktika, məsələn, Sovetlər dövründə Sovet ideologiyası, kommunizm ideologiyası, ə, İranda isə o şubiyə ideologiyası, din qarşı, qardaşlığı, o riyakarcasına söyləyər, din qardaşlığı ideologiyası. Yəni Sovetlərin ağibətini gördük, yəni hesab edirəm ki, həmin ağibət İranı da gözləyir. Çünki yalanlar üzərində qurulmuş heç bir ideoloji dövlət yaşaya bilməz. Əgər orada xalqlar, əsayişli xalqlar, ondan sonra aparıcı xalq olan türk xalqı heç ana dilində onların məktəbi yoxdur, tədris olunmur. Universitetləri yoxdur, amma 100 minlik Erməniyə orta məktəb var, ana dilində dərslərini keçirlər, universitetləri var, amma 40 milyonluq azəri türkünə görə yoxdursa, onda o dövlətin sonu da olmayacaqdı. Burada həmkarımın çox gözəl yaxşı fikir söylədi. E, yəni fars İslam düşmənçiliyi Baharadan qaynaqlanır. Yəni bununla e, bununla bağlı sizinlə fikirlərimin bölüşüm. Bu günləri farslar onların öz təbirincə desək Ərəflərdən qisas alırlar. Onların fikri İslamı Ərəflərin əlindən almaqdır, İslamı parçalamaqdır. İslamda həmrəyliyə nail olmaq imkan verməməkdir. Bax bunun qaynağı ordan gəlir. Siz deyən məsələ yenə qaydaq o Qaraqabax məsələsinə. Təbii ki Azərbaycan ordusunun Qaraqabax zəfəri İranı çox narahat etdi və bu gündə narahat edir. Və o yüzdəndə İran artıq o aqoniyadadır. İran çabalayır, ə, çıxış yol axtarır ki, bunun qarşısını almaq istəyir. Yəni onun ən çox qorxduğu İranda olan bizim soydaşlarımızdır. Yəni bu gün fikir verirsinizsə, ə, bizim soydaşlarımız orada çox fəal değillər. Yəni separatizmin arxasında getməllər soydaşlarımız. Çünki bilirlər, yəni məlumatlar da var, mətbuatda da gedir ki, bugünkü hadisələri ə, hətta o, belə deyək PKK, Amerika variantı da ola bildiyini söyləyən ekspertlərimiz var ki, Amerika ilə PKK-nın qurduğu oyun doya ola bilər. Nə üçün bizim soydaşlarımız İran'da bu oyuna getmirlər? Separatizm oyununa. Çünki onlar bilirlər ki, Onlar İranın sahibidirlər. İran'da indənə qədər olmuş bütün inqilabların başında irəlisində hər zaman Azərbaycan türkləri gedibdi. Azərbaycan türkləri orada inqilab eləyiblər. Çünki Azərbaycan türkləri İranı öz dörmək torpaqları hesab eləyirlər. Yəni İran dövlətini onların tarixi vətənləri, tarixi torpaqlar, tarixi dövlətə hesab eləyirlər. Yəni o yüzdəndə onlar o separatizmə ə hərəkətdən qoşulmurlar. Təbii ki, İran ə, bu Qaraqabax zəfərindən sonra dayanmayacaqdı. Yəni onlar artıq bir axiqətdiyim aqoniyadadılar. Onlar ancaq bunun qarşısını almaq üçün təxribatlara əl atacaqlar. Ə, bu yaxında mətbuatda gedən məlumata görə onların o həyətsizliyi o səviyyə çatır ki, onlar səfirin maşınında Çoxlu miqdarda onların o nəzəri ilə desək o dırnaq arası inqilabı köynəkləri səfirin maşını ilə keçiriblər. Ancaq Azərbaycanın DTX-ı da öz işini bilir. DTX da belə deyək, onları hamısını ifşa edib bircə-bircə onları dəlniyir DTX-ımız da. Yəni onların İranın bu o separatçı, təxribatçı hərəkətlərinə Azərbaycanda heç bir zaman imkan verilməyəcəkdi. Bəli, bununla bağlı Azərbaycan dövlətinin ortada bir mövqeyi var və iradəsi var və yaxın zaman kəsində də onların məs o sözü gedən casus şəbəkələri tam şəkildə ifşa ediləcək, elə casus şəbəkəsi demişkən Rəslimə istəyərdim, İranın Azərbaycana yönəlik təxribatları çərçivəsində onların Azərbaycan da qurduqları ocaqsuş şəbəkələrinə də bir diqqət yetirək. Çünki e, Cənab prezident də e, bu məsələlərla bağlı çox ciddi fikirlər söyləyibdi və detallı şəkildə dünya ictimaiyyətinə də bu fikirləri çatdırıbdı. Eyni zamanda bizim daxilimizdə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən e, çox ciddi işlər görülür və İranın təhribat yaradan və gələcəkdə çox ciddi təhlükələr törədə bilən ocaqsuz şəbəkəsi də ifşa edilir. Bu casus şəbəkələri ilə bağlı nə deyərdiniz? Təşəkkür edirəm. Demək, adətən dünya idarəetmə sistemində dövlətlərin hamısında tarixdə mövcud olmuş bir şeydir. Qədimdən var bir ölkə başqa bir ölkə ilə, bir qonşu ölkə, hətta paçalıq dövründən belə adamları olubdu bu xüsusallıqlar bu dövrdə o daha belə modern şəkildə inkişaf eləmiş bir vəziyyətdə aparılır. Məsələn, tamamilə e, belə açıq və səmimi şəkildə demək olar ki, Azərbaycanda ən çox tuğuyan elyən casus şəbəkəsi İran və Rusiyaya məxsus. Və onların özlərinin də özlərinə uyğun dəst xətləri var. Bu işlə məşğul olan mütəxəssislər çox yaxşı bilir ki, bu İran casus şəbəkəsinin dəstəxəttidir yoxsa Rusiyanın və yaxud da edilən bir addımlar. Atlan e, bir təkcə hətta terror əməllərinin özündə belə o izi dəqiq diaqnozla qoyurlar ki, bu kimin izidir burada. Asalanındımı, PKK-nındımı? Və o baxımdan da məs e, son dövrlər niyə vəziyyət bu dərəcədə gərginləşdi? Əvvəla bu sanki ilanla davranma metoduna oxşuyur nəzər salanda çünki ölkəmizi bu 30 il müddətində torpaqlarımızın işğal altında olması, digər bir tərəfdən də ə, həssas məqamları nəzərə alaraq bunlarla müəyyən dərəcədə e, belə sadə dildə desək pişiyim-pişiyimlə danışıldı İranla. Lakin belə olduqca İran daha çox ə e, qabağa getmiş oldu. Çünki ümumiyyətlə burada e, məsələ bundan ibarətdir ki, e, qarşılıqlı anlaşma şəraitində bəzən həmin o daxili agentura şətinini idarə etmək baxımından müəyyən razılaşmalara gedilir. Bu da onunla əlaqədardır ki, birinci növbədə e, diplomatiyada ümumiyyətlə hesablanılır bu ki, biz e, bizə qarşı, ölkəmizə qarşı düşmənçilik edənlə hansı tonda, hansı dildə eee danışma imkanına malikik. Bu ona görə də son dövrlərdə İranın qırmızı çizgiləri aşması bizə imkan verdi. Əslində ə burada bütün o şəbəkələr Azərbaycan hökumət tərəfindən, Azərbaycan müvafiq hüquq mühafizə sistemi tərəfindən tamamilə izlənirdi. Yəni demək olması ki, kimsə başını salıb aşağı, o dəvəquşu başını qumun altına salan kimi nəsə iş görür, kiminsə bundan xəbəri yoxdur. Xeyr. Ə, baş verən bütün proseslər, hətta o ticarə əməliyyatlar var idi indiyənə qədər də hamıya bəllidir. Tutaq ki, hansı sektaların, kimin harda nə qədər telefon dükanı var, ərzaq dükanı var, nə qədər suvenir dükanları var. Bunlar hamısı izlənir və diqqətdə idi. Və bu günləri ə adekvat cavab verildikdən sonra hamıya bəlli oldu ki, va görürsüz İran o aqressiv addımlarından geri çəkilməli oldu müəyyən dərəcədə. Xüsusilə o vilayətinin ə açıqlaması, açıqlaması da onu sübut etdi ki, və belə deyək, burada itirən kim oldu? Yenə İran. Oldu. Üzr istəmirəm rəsmi olaraq biz dövlət olaraq bütün hallarda siyasi, diplomatik etiket qaydalarına riayət edirik və bütün prinsiplərin və hər birisinə riayət elədik. Və hər bir imkanları necə deyirlər düzgün dəyərləndirdik, və amma və İranın sərgilədiyi münasibətə sizin qeyd etdiyiniz kimi adekvat cavab gəlməlidib və hesab edirəm ki, cənab prezidentin son addımları, son doğrudur. çıxışları həm də İrana təsir şillə effektli idi. Tamamilə doğrudur və mən bir şeyə də e, qısa bir e, diqqəti yetirək Azərbaycanın 30 il ərzində işğal altında olan torpaqlarından viran edilmə əməliyyatı deyək də belə, burada daha çox İranın rolu olubdu. Bu danılmaz faktdır. Məsələn, Ağdam şəhəri bilirsiniz də, o işgala qədər Azərbaycanın ən gözəl yaşayış məskənlərindən biri idi. Özü Ağdamda olan tikililər, evlər, iki mərtəbəli o şəxsi binalar, kifayət qədər E, belə yaxşı evlər. Buların nismarına qədər, daşından nismarına qədər hamsını İrana satıblar. Bunu İran, o əhali yeri əhali özü də təsdiq eləyir. Yəni bu e, əməlləri törədən bir ölkənin düzlükdən, haqqdan, ədalətdən, ilahi ədalətdən danışma haqqı yoxdur. Tamam elə. Burada demə sənə qeyd eləyim, bu qeyd edilən məsələ ilə bağlı. O diqqət edəndə Ə Səttar Xan'dan sonra Bağır Xan'dan sonra Pişəvərədən sonra bizim cənubumuzda, İranımızda İlham Əliyevin portretləri qaldırılır. Bəli, bəli. Və ümumi Azərbaycanın prezidenti elanı olunur. Yəni cənubda qardaşlarımız da, İrandakı qardaşlarımız da artıq hamsı ə cənab İlham Əliyev öz prezidentləri kimi qəbul eləyirlər. Bu böyük nailiyyətdir. Təbii bu siyasi dialoq baxımından çox mühüm addımdır, eyni zamanda bizim, eee, Quzeydə yaşayan Azərbaycan türklərinin, həmçində Cənubda yaşayan Azərbaycan türklərinin həm də Fars mollar rejimi üzərində psixoloji bir üstünlüyüdür, psixoloji bir qələbəsidir və mən əminəm ki, bu proses elə bizim illərlə düşündüyümüz, illərlə arzuladığımız istiqamətə yönələcəkdir. Artıq bunun konturları aydın şəkildə görünür və e, mən istəyərdim e, Fars mollar rejiminin e, Azərbaycana yönəlik təhribatlarının e, çərçivəsində bir məqamada diqqət yetirək. Çünki bu gün Azərbaycan 2020-ci ildə imzalanmış üçtərəfli bəyanatdan sonrakı mərhələdə Zəngəzur dəhlizinin açılması məsələsini ciddi şəkildə qoyub və bunu kifayət qədər əsaslandırıb də həm hüquqi tərəfdən, həm iqtisadi tərəfdən, həm strateji tərəfdən. Və bu məsələdə də Azərbaycan israrlıdır və eyni zamanda burada beynəlxalq hüququn norma və prinsipləri də Azərbaycanın yanındadır. Amma İranın təxribatları Fars molları rejiminin təxribatları həm də Zəngəzur dəhlizinin üzərindən müəyyən sapmalar ortaya qoyur. Sizcə İranın Zəngəzur dərdi nədən qaynaqlanır? İranın Zəngəzur dərdi ilk növbədə ondan qaynaq, qaynaqlanır ki, o Zəngəzur yolu, Zəngəzur xətti İranın narkotik trafik xətti idi birinci növbədə. Yəni Avropanın, Rusiyanın bəs hər əraziləri, ölkələri o narkotika ilə zəhərləmək üçün o tranzit bir xətt idi. Yəni ona görə İran çox narahatdır. Bu bir, ikincisi bundan əvvəl mən qeyd elədim ki, Fars mollar rejimi Zəngəzur koridoruna, Zəngəzur dəhlizinə onlar Turan dəhlizi deyirlər. İran istədi, istəmədi, İranın qırmızı xətti oldu, yaşıl xətti oldu, o koridor açılacaqdı. Çünki Dünya ölkələrinin marağındadır. Dünyanı iqtisadi maraqlar idarə eləyir. Bu iqtisadi maraqlar da Zəngəzur dəhlizinin açılmasının açılmasına müsbət fikir bildirirlər və Zəngəzur dəhlizinin açılmasının tərəfdarlarıdılar. Çünki bu günlər Rusiya və Ukrayna arasında gedən müharibə şərqin qərb ilə yolunu bağlamışdı. Yəni Rusiyadan Ukrayna vasitəsilə Avropaya çıxmaq yolu artıq bağlanıb. Alternativ yol lazımdır. O alternativ yol da Zəngəzur dəhlizidir, Zəngəzur koridorudur. Yəni böyük Britaniya tutmuş. İngiltərə, anglosakslar, Çin özü də bütün bu ə, gələcəkdə ə, gedən ə, neft kəmərləridir, iqtisadi ə, əlaqələrdir. Ə, dəmir yoludur. Yəni bilirsiniz, dəmir yolu ən ucuz, ə, belə deyək ki, sərfəli bir yol hesab olunur, xət hesab olunur. Bunlar hamısı dünyanın bir-biri ilə iqtisadi əlaqəyə qurulması üçün çox vacib olan bir məsələdir. İran da bundan da çox narahatdır. Yəni çox nahaq narahatdır, çünki xatırlayırsınızsa, 44 günlük müharibədə qələbəmizdən sonra ə, Türkiyə çox gözəl bir təşəbbüslə çıxış elədi. 3+3 variantını gündəliyə, masaya qoydu ki, yəni 3 Qafqaz ölkəsi, Azərbaycan, Ermənistan, Gürcüstan, 3 də qonşu ölkələr, Türkiyə, İran, Rusiya. Bu həm iqtisadi, həm siyasi, həm bütün o platformalarda məsələləri bu 3+3 həll elsin. Ancaq təəssüratlar olsun ki, İran bu məsələdən boyun qaçırdı. Yəni öz belə deyək ki, dar çərçivəli düşüncələrə sahib olaraq Ə, o gələcəkdə o turan yolundan onların təbiri ilə qorxaraq bu məsələyə bu gündə mualicili törədir. Və təbii ki, bunlar hamısı da erməniləri həvəsləndirir. Yəni fikir verirsinizsə ə, 4 dəfə ə, Moskvanın moderatorluğu ilə görüş olubdu, nəticə yoxdu. 5 dəfə də Avropa İttifaqının təşəbbüsü ilə görüş olubdu, nəticə yoxdu. Çünki ə, Ermənistanı bu danışıqlardan çəkindirən İran var və Fransa var. Bunlar Ermənistanın sülh müqaviləsinin imzalanmasına və Zəngəzur koridorunun dəhliz açılmasına belə deyək imkan vermirlər, onu həvəsləndirirlər və Ermənistan da bundan ruhlanıb hələ ki müqaviləyə imza atmaq istəmir. Hə, Təşəkkür edirəm. Biz e, yenə gəlirik son 2 ayda, xüsusən 2 ayda çox aktiv şəkildə baş verən bir prosesin üzərinə Ermənistana yanaşılıq eləyənlərin e, dırnaq arası o aktivliyinə, onların Ermənistana himayədarlığını açıq şəkildə ortaya qoymasına təbii ki, burada əsas etibarilə söhbət üç ölkədən gedir. Biri ikili oyun oynayır, təbii ki, bu Rusiyadır və İranla Fransanın mövqeyi açıqdır və bu günləri ermənilərə cənab prezidentin təbricincə desək bacılıq eliyən başqa bir ölkə var. Bu Fransa. Fransadır. Makronun Fransası və Makronun rəhbərlik elədiyi Fransa rejimi. Necə düşünürsünüz? Bu gün Fransa və İranın bu dərəcədə ermənilərə bənzəməsi, bu dərəcədə ermənilərə yaxınlaşması nələrdən xəbər verir və bu münasibətlər nəticə itibarı ilə regiona gələcəkdə nə vəd edir? Həmkarım da tamamilə doğru qiymətləndirdi ki, İranla yanaşı Fransanın Ermənistanı çaşğın vəziyyətində qoyması əslində bu birbaşa elə Ermənistanda müəyyən dərəcədə az da ol, qalsa, o ağlı başında olan qüvvələri belə deyək, fikri təsdiqli özləri o, o təsdiqləyirlər ki, Ermənistan əgər konkret olaraq konstruktiv danışıq və sülh müqaviləsi yolundan sapdıqca Ermənistan üçün təhlükələr daha da artacaqdır. Yəni məsələ bundan ibarətdir ki, İranın məqsədi tamamilə aydındır ki, İran uzun müddət ə, embargo altında qalmış bir ölkə. İran üçün ə, Avropa bazarı, dünya bazarı onsuz da qapalıdır. Ona görə də Zəngəzur dəhlizində İranın o qədər də marağı yoxdur. İranın bu məsələdə o 3+3 formatından da boyun qaçırmasının əsas məqsədi ilk növbədə, birinci növbədə, yəni həmin o təklif olunan Zəngəzur dəhlizi beynəlxalq transheka, yəni bir kəmər, bir yol layihəsinə zərbə vurmaq. Bu layihə özlüyündə qlobal layihə olmaqla yanaşı Turan ideyasına zəmin yaradır. Turancılıq da bunların düşmənidir. Erməninin də İranın da düşməndir. Və türk düşmənçiliyinin digər bir qanadı da məhz Avropa ölkələri içərisində Fransa da təşəkkül tapıbdı. Tarixən ümumiyyətlə zaman-zaman burda erməni toplumun, erməni lobbisinin işləməsi, müəyyən dərəcədə yuxarı postlarda kifayət qədər maliyyə imkanlarına malik olması Fransa siyasətini müəyyən dərəcədə sirayət eliyib. Lakin baxın, Macron Hökumətə gələnə qədər Fransa hökumətində o qədər də bu dərəcədə biruzə verilir də, amma bu dərəcədə Erməni pərəslik biruzə verilmirdi. Xüsusilə Macron belə deyək, radikal addımlarını Amerika Birləşmiş Ştatları və eləcə də ümumiyyətlə Avropa ittifaqına təzvid addımlar atmaqla müşahidə olundu. Və mən e, tam əminliklə deyirəm ki, bu Amerika Birləşmiş Ştatlarının bir ara e, Parisdə o sarjiletlər isyanının birbaşa Amerika Birləşmiş Ştatları bunu e, bir xəbərdarlıq kimi eləmişdi Fransa hökumətinə ki, e, yəni e, yerini bil e, ümumiyyətlə bunların o e, ümumi prinsipləriçi var. İkinci Dünya Müharibəsindən sonrakı formalaşıbdı. Amerika Birləşmiş Ştatları və o cümlədən Qərbi Avropa ölkələri məhz həmin prinsiplər əsasında fəaliyyət göstərirlər və ümumi, belə deyək, ümummilikdə vaxtilə mövcud olmuş SSR adlı Sovet sistemi, sosialist sistemi adlı o düşmən münasibətlərindən də savunmaq üçün, qorunmaq üçün bunlar həmin prinsiplərə riayət edirdilər. Fransa ümumiyyətlə qəribə ə, ə, addımlarını zaman-zaman eliyibdi. NATO-dan gəx çıxıb, qayıdıb, yəni belə addımları sonra ə, iqtisadi cəhətdən müəyyən dərəcədə Avropa Birliyiində muxtar bəli, muxtar siyasət aparmaq özü Amerika Birləşmiş Ştatlarını və bir sıra bir sıra o bueno, biri Avropa ölkələrini də cəna doyurubdu və bu baxımdan da mən bildirirəm ki, əslində bu İranla Fransanın Ermənistan'a dəstəyi geosiyasi məqsəd daşıyır. Sırf geosiyasi məqsəd. O baxımdan ki, yəni burada əgər bu beynəlxalq bayaq müəllim də dediyi kimi artıq o şimal dəhlizi qapanır. Ukrayna müharibəsindən sonra situasiya dəyişibdir və yeganə çıxış yolu təbii ki Qafqazdan keçməkdir. Cənubi Qafqazda e, Fransanın da, İranın da geosiyasi maraqları belə deyək, 2-ci və 3-cü və, və hətta 4-cü pillədə olacaqdı. Onlar qızıqlandıran budur. Yəni bu artıq zamanın yaratdığı bu imkan Birinci yerə kimi gətirir Türkiyəni, türk dövlətlərini, türk xalqlarını. Bu da bunları qıcıqlandırır. Yəni türkə qarşı anlaşılmayan dərəcədə düşmənçilik və nifrətin bunlarda formalaşması bu imkan vermir bunlara ki, yəni e, bu faktdır birinci növbədə. Ona görə geosiyasi xarakter daşıyır ki, bunlar türkün birinciliyini qəbul etmək istəmirlər. Amma Fransa da İran da bedelini mütləq ödəyəcəklər. Təbii, sözsüz. Bunu zaman-zaman e, artıq proseslərin o istiqamətdə getdiyini göstərir ki, e, cırnamaqla bunun qarşısını ala bilməyəcək. Nə İran, nə Fransa, nə də onların o 56 peşkası Ermənistan. Əslində Ermənistan e, özü də dərk eləyir, ancaq çaşqın vəziyyətdədir. Cəh bu tərəfə baxır, cəh oradan qışqırırlar bu tərəfə yürür, burdan qışqırırlar bu tərəfə yürür. Bu çaşqın vəziyyətdən çıxış yolunu tapmağı Erməni xadimləri bəzi politoloqlar da qəbul edirlər ki, Ermənistanın gələcəyi üçün çıxış yolu yalnız Türkiyə ilə normal münasibətlərin tənzimlənməsi, qonşularla sülh müqaviləsinin bağlanması və regionda sülhün və təhlükəsizliyin bərpa olması şəraitində iqtisadi münasibətlərin inkişaf etdirilməsi yolu ilə Ermənistan ə böhran, iqtisad böhranından çıxıb belə əks halda Ermənistanın çox ciddi təhlükələr gözlə. Hətta Ermənistanın hazırda dövlət olaraq mövcudluğunun məhzsin dediyiniz məsələlərdən keçir. Tamamilə doğrudur. Çox sağ olun. Artıq Qurban müəllim proqramımız sona yaxınlaşır, amma düşünürəm ki, biz bir məsələnin üzərindən e, belə deyək, keçə bilmərik. Burda söhbət nədən gedir? Nəzərə alsaq ki, bu gün mövcud fars mulla rejimi yeganə ən isti münasibət qurduğu ölkə məhz Ermənistandır. Ən çox sevdiklər xalq məhz Ermənilərdir. Və bütün bunlara rəğmən həm də İranın ümumilikdə dünyada gedən proseslərə həm də bir təcavüz faktoru var. Bu nədir? İranın ə, İraqda, Suriyada, Livanda, Yəməndə terror təşkilatlarını terrorçu qrupları dəstəkləməsidir. Və hətta İranın bu terrora bu dərəcədə dırnaqarası isti münasibəti sabah bizim üçün də müəyyən təhlükələr yarada bilər. İstərdim e, biz e, İranın məsbu terrorçu qruplaşmaların silahlandırması və ideoloji savaşda müəyyən bu güc amilindən istifadə məsələsinə də diqqət yetirərək və bundan da proqramımızı yekunlaşdıraq buyurum. Deməli diqqətimizi bir məsələyə cəlb edim. Yəni mən onu söyləyirdim, məyən o görüşlərdə ki Suriya məsələsini canlıvı Qafqaz məsələsindən ayırmaq olmaz. Bunlar ikisi də belə deyək o qlobal oyunçuların eyni xarakterli, eyni planlı oyunlarının daxilidir. Suriyada o beynaxaq güclərin, beynaxaq imperializmin planlarını Türkiyə pozdu. Yəni orada terrorçu bir ölkələrin yaradılması, İraq hesabına, Suriya əraziləri hesabına PKK, PYD, YPG kimi terrorçu təşkilatların o dövlətin yaratmağı ə, Türkiyə orada oyunlarını pozdu. Cənubi Qafqazda isə 30 ildən sonra Azərbaycan onların oyunlarını pozdu. Bu da onların planlarına daxil değildi və ondan sonra da onlar artıq maskaları onların yırtdı. Moskva yırtılan sonra onlar öz iç yüzlərini göstərə bildilər. Yəni söhbət gedir həm Fransadan gedir, həm İrandan, həm də Rusiyadan gedir. Bu gün Fransanın endişəsi nədir? Fransa nə üçün ə, bu Ermənistanla bu qədər ə, belə deyək ki, ə, siz deyərsiniz ki, bacılıq eləmək istəyir. Ermənilərin əli ilə maşaq kimi istifadə edib bu regiona girmək istəyir. O dəhlizin o xarakterində bilir, dəhlizin əhəmiyyətini də bilir ona görə də bura girməz çünki onların Suriyada planları, oyunları pozuldu. Amma Ermənilər əl-əli ilə bu qanıb Qafqaz regionuna daxil olmaq istəyir. İran da bilir ki, əgər Ermənistan onun əlindən çıxarsa, bu İran dövlətinin sonu olacaqdır. Ə, çox sağ olun Qurban müəllim, çox sağ olun Rəsil müəllim. Mən sizin hər kinizə təşəkkür edirəm və düşünürəm ki, günün çox aktual bir mövzusunu biz müzakirə elədik və dəyərli izləyicilər, bizim apardığımız müzakirədən gəlinən qənayət ondandır ki, Fars monarx rejimi bizim qonşuluğumuzda mövcud olan bir dövlət kimi əslində heç vaq qonşuluq siyasətinə və ümumilikdə siyasi etikaya, siyasi mədəniyyətə heç vaxt riayət eləməyiblər. Onlar hər zaman öz məkrəli planlarını reallaşdırmaq üçün necə deyirlər dəridən, qabıqdan çıxıblar. Onlar heç vaxt İslam dəyərlərinə sadiq olmuyorlar. Baxmayaraq ki, bu gün ölkələrini İran İslam Respublikası adlandırılırlar, amma əslində onların bu gün sərgilədiyi münasibət 79-cu ildən bu günə qədər ortaya qoyduqları istər siyasi, istər mənəvi, istər ideoloji siyasət heç bir İslam dəyərlərinə sığmır. Bəli, İran qonşularına qarşı hər zaman aqressiv münasibətdə olubdu. Bu gün onların məs Ermənistan'a olan sevgisi, Ermənistan'a olan münasibətləri əslində beynəlxalq hüquqa və ümumilikdə isə İslam dəyərlərinin tapdalanmasına gətirib çıxarıbdı və o münasibətin bir adı var. İslam dəyərlərinə xəyanət, qonşulara xəyanət və ümumilikdə hüquqa xəyanət. Və bu gün əslində Ermənistan Fars mollar rejiminin ən yaxşı dırnaq arası sevgilisidir. Am onların bu sevgisi heç vaxt uzun sürməyəcək. Onların o sevgisinin sona çatmasına heç də çox vaxt qalmayıbdı və yaxın zaman kəsində bütün məsələlərin hər birisi çox detallı şəkildə təkcə bu regionda yaşayan insanlara yox, ümumilikdə dünyaya aydın olacaqdır. Və mən istərdim İran adlı dövlətə belə bir tərif verim. Əslində hansı ölkəni İran adlandırmaq olar? Bu gün fundamental İslam dəyərlərinə, eyni zamanda İslamın təməl prinsiplərinə xəyanət edən, onu təhqir edən, onu ayaqlar altına atan bir ölkənin liderini özünün hava limanında Quran ayəsi ilə qarşılayan ölkəyə İran deyilir. Bəli bu İranın mahiyyətidir. Bu İranın iç üzüdür. Eyni zamanda İranın Azərbaycanla yönəlik təhribatları əslində Azərbaycan cəmiyyəti tərəfindən və xüsusən də Azərbaycan dövləti tərəfindən çox aydın, səlis və sərras şəkildə cavablandırılıbdı. Günəy Azərbaycanında yaşayan 40 milyon Azərbaycan türkünün də tapdanmış hüquqlarına biz sahib çıxacağıq və bu artıq İran rejimi üçün ən ciddi siqnal olmalıdır. Faşmoqlar rejimi bir şeyi anlamalıdır. Onlar müəyyən bir müddət üçün insanların hüquqlarını, haqqlarını, milli və mənəvi dəyərlərini taplalaya bilərlər. Amma bu proses uzun sürməyəcəkdi. Və biz hər zaman beynəlxalq hüquq norma və prinsiplərinə riayət edən bir dövlət kimi, bir ölkə kimi bu gün qonşularımızın da ümumilikdə qonşuluq prinsiplərinə hər zaman özümüzün necə deyirlər o şəxsilik dəyərlərimizin üzərindən münasibət sərgiləmişik və biz həmişə öz imzamıza, öz mövqeyimizə Hörmətlə yanaşmışıq və onun ailəyinə diqqət yetirmişik. Amma bizim ətrafımızda olan qonşularımız isə, nəyazıq ki, bu məsələlərdə heç vaxt özlərinin səmimiyyətini və necə deyirlər, özlərinin kişiliyini ortaya qoya bilməyiblər. İstər bu gün Rusiyanın Azərbaycanda müvəqqəti yerləşdirilən hərbi kontingenti olsun. Mən onlara sülh məramı demək istəmirəm. Eyni zamanda İranın Azərbaycana qardaş deyib, din qardaşı deyib bizə sərgilədiyi münasibət və xəyanət olsun. İstərsə də Ermənistanın Azərbaycan'a yönəlik təcavüzkar və terror çəməli olsun. Bunların mahiyyət ehtibarı ilə bir-birindən fərqi yoxdur. Biz isə yüklü Azərbaycan olaraq Qara Qabağ Azərbaycan ideyası altında torpaqlarımızı işğaldan azad etdik. Bu gün isə Qara Qabağ Azərbaycandır ideyasını biz bütöv Azərbaycan ideyasına çevirəcəyik. Bu tarixin gərdişidir. Bu hal-hazırda bizim ən doğal haqqımızdır. Biz isə o haqqımıza çatacağıq. Artıq bizə ayrılan vaxt sona çatdı. Növbəti proqramlarda görüşmək ümidi ilə sağlamlıqla qalın. MÜZİK